Mənim mələklərim xeyriyyə aksiyasının təşkilatçılarından qeyri-adi jest. Əməkdar incəsənət xadimi Həsənağa adı Gözəlzadə ömrünün son günlərində nələri etiraf elədi? Sənətkarla bağlı bilmədiyiniz həqiqətlər. Həkim səhlənkarlığı ailə başçısını yatağa saldı. Övladlarının üzünə baxa bilməyən atanın indi yardıma ehtiyacı var. 16 yaşlı Fatimə hələ də ümidini üzməyib. O inanır ki, ancaq yaxşılıq adlı möcüzə onu xilas edəcək. Həyat, sabah, saat 14:15-də.